Ay etibarsız, duman geldi, bu dağları bürüdü. Yazık canım, dərd əlindən çürüdü. Eşkin məni məzara dəş çürüdü. Niyə çıxıb getdin, ay etibarsız? Bir eşkin əlindən düşmüşəm qana. Həsrətin çəkmişəm mən yana yana. Fəryadım yayılıb Azərbaycana. Niyə çıxıb getdin, ay etibarsız? Telləri qaradır, gözlər badamı. Zalim qızı demir gəl al qadamı. Gözəlliyi dəli edir adamı. Niyə çıxıb getdin, ay etibarsız? Şair, sən gəl bu həsrətə döz indi. Sevən qəlbə bağla yanar köz indi. Tapanmıram şeir yazım söz indi. Niyə çıxıb getdin, ay etibarsız? Sən idin dünyada varım, gərəyim. Həsrətin çəkməşdən yandı ürəyim. Ey gülüzlü canam, gözəl mələyim. Niyə çıxıb getdin, ay etibarsız? Addım addım gəzdi səni gözlərim. Yandı dilim, itdi, battı sözlərim. Ağlamaqdan lap kör oldu gözlərim. Niyə çıxıb getdin, ay etibarsız? Sozalan ocaqda külə dönmüşəm. Viranə baxçada gülə dönmüşəm. Yetim qalan bir bülbülə dönmüşəm. Niyə çıxıb getdin, ay etibarsız? Ürəyim dərdindən talan olubdu. Səni sevən aşiq çalan olubdu. Şairi sevməyin yalan olubdu. Niyə çıxıb getdin, ay etibarsız? Namərd o aşiqdir sevdiyin dana. Sevib zülm etmişəm mən şirin cana. Divanə olmuşam laf yana yana. Niyə çıxıb getdin, ay etibarsız? Yaşıl yarpaq olmaz quru xəzəldən. Memar oldum eşq saray düzəldən. Yandı canım, getdi ürək gözəldən. Niyə çıxıb getdin, ay etibarsız? Sənə gülüm dedim, gülüm olmadın. Şirin dilim dedim, dilim olmadın. Cəh-cəh vuran eşq bülbülüm olmadın. Niyə çıxıb getdin, ay etibarsız? Adım da itibdi adlar içində. Səni axtarıram yadlar içində. Qalmışam alovlar, ovlar içində. Niyə çıxıb getdin, ay etibarsız? Mən məhəbbət şairiyəm əzəldən. Yazıram şəninə şeir qəzəldən. Heç dönmədim sənin kimi gözəldən. Niyə çıxıb getdin, ay etibarsız? Biçarə aşiqi sellər apardı. Malımı, mülkümü ellər apardı. Verdin saf eşqimi yellər apardı. Niyə çıxıb getdin, ay etibarsız? Onuslu Fərhad tək dağlar çapardı. Harda qəm, kədər var, məni tapardı. Sevgim yollarında atsız çapardı. Niyə çıxıb getdin, ay etibarsız? İlqarın fəryadı, ahı, harayı. Yox sərvəti, məhəbbətdən savayı. Viran oldu sevgi dolu sarayı. Niyə çıxıb getdin, ay etibarsız? Viran oldu sevgi dolu sarayı. Niyə çıxıb getdin, ay etibarsız? Ay etibarsız.